Yeri gelmişken o 99-cu ildə mənim də vəkilim olub da Aslan İsmailov və inandırım sizi məni nə bilim necə deyəli belə pis də bir ədəb də çıxmasın baş prokurorluğa satan adamdır. Yəni Yani... öz özünü müdafiə elədiyi adamı satan adamdır. Mən ondan böyük heç bir şey gözləmirəm. O mənim həyatımda baş vermiş hadisədir. Mənim özüm mətbuatda olmuşam və siz yəqin ki yadınızda olar. O vaxtları Targova deyilən yerdə, küçədə bütün evlərdən kasıb əhalini çıxardırdılar və oranı mənimsəyirdilər. Mən onunla bağlı araşdırma yazılarım olubdu, araşdırma reportajlarım olubdu. Həmin adamlar şəxsən mənə yaxınlaşırdılar. Mən reportajları Space telekanalında yayımlamışam. Yəni həmin dövrdə məni məhkəməyə vermişlər xüsusi ittiham qaydasında və mən özüm o həmkarlarımın təklifi ilə Aslan İsmailovu özümə vəkil götürmüşdüm və bu adam məhkəmənin sonunda ümumiyyətlə demək olar ki məhkəməyə gəlmədi. Və deyilənə görə o baş prokurorluqla həmin o adamlar kim məni vermişdi məhkəməyə, həmin adamlarla sövdələşməyə getdi və bununla da mən gözümlə gördüm ki bu adam məni məhkəmədə qoydu, çıxdı, getdi. Və sonralar, daha sonralar apellyasiya şikayəti o bu. Mən özüm o məsələnin üstündən keçdim. Yəni bu o adamdır. Buyursun vəkildir. Buyursun həmin videonu tapsın. Tapsın və cəmiyyətə təqdim eləsin. Qurban bəy. Mən olsam sizin yerinizə xüsusi ittiham qaydasına verərəm onu məhkəməyə ki, böhtan atmışsan, şər demirsən, gəl cavab ver. O canın çıxmasın, məhkəmədən sonra gələsin. Onu bir də eləyim, verin məhkəməyə. Aslan, pardon, burada deyirəm. Aslan İsmailovu verin məhkəməyə, qoyun gəlsin, canı çıxın, sürdür, alçaq gələ çıxıb edirə. Zeynullah Fətullayevi məhkəməyə verməyi nəzərdə tuturuq. Mən indi Əvəz bəylə də məsləhətləşəcəm, əgər imkan versələr. Siz bilirsiniz də, Qurban bəy, mənim Əvəz bəylə görüşümə və telefon danışıqlarıma rəsmi qadağa qoyulub. Niyə? Bilirsiniz onu. Rəsmi qadağa qoyulub. İstintaq işinə mani oluruq. Mən mani oluram yəqin ki. Ey yoraşdı, canınızdan. Bu hakimiyyət. Deməli bunu mənə prokuror da dedi, müstəntiq də dedi və Aqil Layiç da dedi. Dedi ki, rəsmi qaydada sizə qadağa qoyulub görüşəm. Narahat olmayın. Narahat olmayın. Demə sonda bir şey deyim. Mən Qurani Kərimdə mən çox tez bu təkrarlayıram. Gözəl bir ayə var. Deyir, onlar hamısı birləşib sənə qarşı oyun qurdular. Peyğəmbərə deyir Allah Teala. Onlar birləşib sənə qarşı oyun qurdular. Allah onların oyunlarını pozdu. Oyun quranın ən yaxşısı, ən xeyrisi odur Allahdır. Bugün Əvəz Zeynallıya bu oyunu quranlar, bu tələni quranlar heç nanatı elə bilməyin. Elə bilməyin ki Allah yoxdur. O var, valla var. Billa var, talla var, o var. Və onun öz oyunu var. Tezliklə də nəticəsini görəcəksiniz. Narahat olmayın. Hər şey əldə olacaq. Çox təşəkkür edirəm Qurban bəy. Çox sağ olun. Minnətdarım gəldinizə görə vaxt ayırdığınız üçün olun. Möhkəm olun, hər şey yaxşı olacaq. Darıxmayın qızım. Çox sağ olun. Təşəkkür edirəm. Əslən vətənlər, dəyərli dostlar, siz Əvvəz Zeynallının həyat yoldaşı xanımı Məraət xanımla söhbətimizi dinlədiniz. Biz çalışdıq ki, Əvvəz bəyin işi ilə bağlı mümkün qədər sizə məlumatlar verək. Özünüz burada faktlarla gördünüz ki, Əvvəz Zeynallının həbsinə səbəb Tərtər işində Xanlar Vəliyevi və bütövlükdə hərbi prokurorluğu ifşa eləmək oldu. Onlar fürsət axtarırdılar, məqam axtarırdılar ki, ona intiqam alsınlar. Çünki Əvəz olan anasını ağlatmışdı, açıq deyim mən sizə. Onlar bunu başa düşəndə artıq gec idi. Mən çox şey bilirəm, bir gün gələr, Əvəzindən 2001-də danışacaq detalların hər şeyi, darıxmayın. Və İlçin Sadıqovu da mən artıq bu qənaətdəyim ki, əvvəlcədən məhz Əvəzi ilişdirmək üçün ortalığa salıblar. Bir baxın, nə dedi Məraət xanım? Deyin, Nərminov da aparıb haradasa çağırıbdı kameranın altında, görüşüb və ifadə verəndə, ifadəsində yazıbdı ki, gedin baxın, filan yedə kameranın altında görüşmüş Əvəzini. Baxın, ha siz dostlar, mən səni görüşə çağırıram. Ya sən mənə çağırırsan biri görüşməyə. Sən əyə mənə qarşı əvvəlcədən bir zibilin yoxdursa, bir planın yoxdursa, bir pislik niyyətin yoxdursa, nəyə görə sən baxmalısan ki, mənlə görüşdüyün yerdə kamera var yoxsa yox? Və sən niyə bunu yadına saxlamalısan? Fikrim satın edilmək istəyirəm. Və sən, Peter-də oturan mənim qardaşım, salam, hamımızı mən salamlayıram. Moskvadakılar, Kanadadakılar, Amerikadakılar,
Avropa, Avstraliya, Afrika, Amerika, her yerde bakırsınız. Hamınızı ben bağrıma basıram. Bazırı kardeşdi. Bu mənim çağırmışı biri görüşmeye. Bir çay içeceği, söhbət edeceği. Bakarsınız ki, orada kamera var yoksa yok. Yazıda onu saxlayarsınız, mənimle min dəfə görüşürsünüz. Her yerde görüşürsünüz. Niye məhz o görüşü yadda saxlayırsınız? Ve orada kamera olduğunda ifade yazı gibi orada kamera var. Gedin bakın, görüşmüşüm. Laf yaxşı. Görüşmek ayıp değil. Elçin Sadıqov. O gözde pul saymışsan mı sen kameranın altında? Başka bir super. Koyak hamı görürsün ki pul veribsen. Bakmayarak ki azam vatanlar. Hatta pul verme faktı varsa da böyle cinayet değil o. Bir, o vəzifəli şəxs değil. İki, onun karar kabul etmək hüququ yoxdur. Üç, jurnalistin haqqıdır ki pul alsın, iş görsün. Jurnalistin peşəsi o deyil, vəzifəsi odur. Onda görə bunların məntiqiyle bütün vəkillər həbs olunur. Xəbəriniz var? Vəkillər müştərilərinin pul alırlar. Mən bütün ömrüm boyu vəkil işlədiyim müddətdə sizdən pul almışam həmişə də müştərilərindən. Bütün vəkillər pul alıb işləyirlər. Adını rüşvət alırlar, darazlıq edirlər, anlamadım. Bunun işi budur da, bunun vəzifəsi budur. Qanun yazır ki, vəkil qanarar alır. Jurnalist də qanararla yaşayır. Ay, baş donuz. Artık dana deyə bilmirəm Kamran Əliyevə. Çünkü mənə etiraz edir cəmaət ki, dananı təhqir eləmə. Bu baş donuzdur bu Kamran Əliyev. Bu adamda insanlıq yoxdur. Bu adamın hüququn xəbəri yoxdur. Adam qan vurur, hüquq qanunlardır. Adamın kəbinli arvadı kimi, Fuad Ərəbçiyov, kəbinli arvadı yox, əxlaqsız qadın kimi pulun verib işlədir. Nə deyə edəcək onu? Nə deyir eləyir onu? Tərtər işi 5 ildə yedir onu aşmır. Bir gün içərisində Gökçinin oğlu əvvəl Zeynalı subut elədi. Tutandan sonra indi adam axtarırlar, subut axtarırlar. Mən buradan müraciət edirəm bütün millətimə. Əvvəl Zeynalının üzünə qoyulmaq üçün çağırılan adamlar oradan çıxan kimi çıxın efirlər ifşə eləyin. Qorxmayın, çəkinməyin, qeyrətiniz, namusunuz olsun. Adamda ləyaqət olar. Çıxın ifşə eləyin, prokurorluq ki, mənə çağırmışdılar, mənə bu şey təşvil edirlər.